Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyəni paylaşmağı unutmayın. Cəbhədə vəziyyət yenidən gərginləşdi. Ermənistan silahlı qüvvələri tərəfindən atəşkəs rejimi 24 dəfə pozuldu. Müdafiə Nazirliyindən verilən məlumatda Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan və snayper tüfənglərindən də istifadə etməklə sutka ərzində atəşkəs rejimini 24 dəfə pozduğu bildirilib. Ermənistan Respublikası Noyemberyan və İcavan rayonları ərazisindəki adsız yüksəkliklərdə yerləşən mövqelərdən, Qazax rayonunun Cəfərli kəndində və adsız yüksəkliklərdə, Krasnoselsk rayonu ərazisindəki adsız yüksəkliklərdə yerləşən mövqelərdən, Gədəbəy rayonu ərazisindəki adsız yüksəkliklərdə yerləşən mövqələrimiz atəşə tutulub. Həmçinin Goranboy, Tərtər və Ağdam rayonları ərazisindəki adsız yüksəkliklərdə yerləşən mövqələrdən də ordumuzun mövqələri atəşə tutulub. Mübariz Mənsimovun vəziyyəti isə ağır olaraq qalmaqdadır. Mübariz Mənsimov isə artıq 10 gündür ki, aclıq aksiyasını davam etdirir. Paymayan Şirkətlər Qrupunun mətbuat xidmətinin rəhbəri Fidan Quliyeva açıqlamasında, Mübariz Mənsimovun bu səbəbdən səhhətinin ağır durumda, özünün isə halsız vəziyyətdə olduğunu bildirib. Fidan Quliyeva vəkilləri Mənsimovun həbsdən azad edilməsi istiqamətində fəaliyyətlərini durmadan davam etdirdiklərini də vurğulayıb. Sınıq körpü məntəqəsində keçid saatı azaldıldı. Azərbaycanla İran arasında sərhədin bağlanması haqda qərarın müddəti isə uzadılıb. Azərbaycanın Gürcüstandakı səfirliyindən verilən məlumatda Gürcüstandan qayıdan Azərbaycan vətəndaşlarının, eləcə də əks tərəfə hərəkət edən Gürcüstan vətəndaşlarının sınır körpü sərhəd keçid məntəqəsindən istifadəsi üçün verilən vaxtda dəyişiklik edildiyi bildirilib. Dəyişikliyə əsasən vətəndaşların sərhəd keçid məntəqəsindən yalnız saat 10:00-dan 12:00-dək istifadə edə biləcəkləri qeyd olunub. Dəyişikliyin isə yük daşımalarına şamil edilmədiyi bildirilib. Xatırladaq ki, daha əvvəlsə verilən vaxt saat 10:00-dan 18:00-a qədər idi. Azərbaycanla İran arasında sərhədin bağlanması haqda qərarın müddəti uzadılıb. Belə ki, Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumatda koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədi ilə Azərbaycan Respublikası ilə İran İslam Respublikası arasında dövlət sərhədinin məhdudlaşdırıcı rejim əsasında müvəqqəti bağlanması haqda qərarın müddəti aprelin 20-sinə dək uzadıldığı bildirilib. Aprelin əvvəlində əhaliyə ediləcək güzəştlərlə bağlı təkliflər açıqlanacaq. Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov Rusiyada koronavirus səbəbilə karantin müddəti üçün kommunal ödənişlərdən azad olunması ilə bağlı təkliflərdən danışarkən, əhaliyə güzəştlərlə bağlı məsələnin hələ ki işçi qrupunun müzakirəsi mərhələsində olduğunu bildirib. Müzakirə zamanı müxtəlif məsələlərin olduğu məqsədin isə insanların itkilərini və koronavirusun yaratdığı problemləri minimallaşdırmaq olduğunu vurğulayıb. Amma istənilən halda xalqa dəstək olmayacağını prezidentin göstərişi ilə tapşırıq verib və vəsaitin ayrıldığını qeyd edib. 4 işçi qrupunun da hazırda bu məsələlər ətrafında işlədiyini, yaxın 4 gün ərzində isə qrupun hazırladığı təkliflər Nazirlər Kabinetinə təqdim olunduqdan sonra isə qərarın qəbul olunacağını bildirib. İbrahim Məmmədovun əhalinin müdafiəsi üçün işlər görüldüyünü, konkret hansı formada və hansı sahəyə güzəştlər olunacağını isə bəri başdan deməyin çətin olduğunu bildirib. Əhalinin itkilərinin minimallaşdırılması üçün çalışdığını, dövlətin əhalinin biznes strukturlarının və hüquqi şəxslərin itkilərinə şərik olacağını və onu paylaşacağını da qeyd edib. Koronavirusun təsir etdiyi 12 fəaliyyət sahəsi müəyyən edildi. İşçi qrupun rəhbəri İqtisadiyyat Naziri Mikail Cabbarov yaranmış şəraitdə milli iqtisadiyyata bir sıra faktorların təsir etdiyini bildirib. Nazir mövcud şəraitdə pandemiyadan ən çox zərər çəkən fəaliyyət sahələrinin, o cümlədən iqtisadi artımı və məşğulluğu formalaşdıran əsas sahələrin müəyyənləşdirilməsi, ölkənin iqtisadi və maliyyə dayanıqlığının gücləndirilməsi, dövlət tərəfindən atıla biləcək addımların və dəstək tədbirlərinin istiqamətlərinin dəqiqləşdirilməsi üçün qısa müddət ərzində işçi qrupun intensiv və böyük
böyük həcmdə iş aparmalı olduğunu diqqətə çatdırıb. İlkin mərhələdə ən çox mənfi təsirə məruz qalan turizm, otelçilik, ictimai yaşə, əyləncə, nəqliyyat, ticarət və bu kimi ümumilikdə təxminən 12 fəaliyyət sahəsinin müəyyən edildiyini qeyd edib. Nazir həmçinin İqtisadiyyat Nazirliyinin bütün strukturlarının biznes subyektləri, orta və iri biznes sahibkarlarının ictimai birlikləri və ixtisaslaşmış assosiasiyalarla görüşlər keçirildiyini bildirdi. İclasda işçi qrupun üzvlərinə zərər çəkən sahələrin müəyyən edilməsi üçün 3 gün ərzində zəruri meyarlara və tətbiq ediləcək vahid yanaşma metodikasına dair təkliflərin hazırlanması tapşırılıb. Qeyd edək ki, işçi qrupun üzvləri sırasında maliyyə, əmək və əhalinin sosial müdafiəsi, kənd təsərrüfatı, mədəniyyət, energetika, nəqliyyat, rabitə və yüksək texnologiyalar, ekologiya və təbii sərvətlər nazirlərinin müavinləri, qida təhlükəsizliyi agentliyi, dövlət turizm agentliyi, dövlət gömrük komitəsi, dövlət Statistika Komitəsi, Mərkəzi Bank və digər mərkəzi icra hakimiyyəti orqanlarının rəhbər şəxsləri və sahibkarların ictimai birliklərin nümayəndələri daxildir. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.